مرحوم میرزا جواد تهرانی رحمت الله تعالی علیه خدمتنده olmuştu biz مشهد olaydı. Ürefai Beslan Mektebi tefkişten idi. Çok kitap da yazıldı. Merhumi Mirza Cevadi diyenler diğerler ihlas. Bir de halis bir kişiydi. 80 ilden mütecavüz ömür elenmişti. Ve dostanlar zindagisinde nâzıl eyler. Merhumi Mirza Cevadi Tehrani nâzıl halatında bir gecesi gelip kapısına hanımına kol vermişmiş, saat 10'da gələyivər. Gedirlər məclisdə, gəlib olaymış, saat 11'de gələyivə çıxıyım. Bu tərəfdən də Məşədə qarramışmış, hava soğuk, pihasıban nəql idi, qapıdan keçəndə gördüm, şeyh, özüm büküb əbrayı oturum qapıda. Yəni, o şeyh, kibra haradı, və gördüm, şeyh cavad, abi, burada niyə iləşibsər? Deydi ki, hanıma demişdim, saat 10'da gəlləm, xilafı vədi eləmişəm, 11'də gəlmişəm. 11'də gəlmişəm, indi mənə nəfsim deyil, səni küləh buraya. Ha? Bəzi adam çıxasa, biz qapını gec açdılar, belə həlimin qapını o dibdən çıxardar, deyə, rahat çıxardar, qoyar. Həli yerindən çəkər, çıxardar, qoyar yerinə. Həli, hala girib evidə otlanmasa, Allah rəhm eləsin. Bəzi adam o qədər əsəbaniyyəti vardı. Birdən elə bir kürəm oldu çıxıq, xanavad otdanı, hami otdanı. Məxsusən kişi evdə girək, aramasa hər nə yerində, kişi bəhəmdəyəcə hər nə bəhəmdəyir. Qay olu mənə deyək, xanımla anam keçimi, deyəm özü bəhəm vurma, sən bəhəm vurmasan özü hər nə yerin tapacaq. Amma sən toğyan olursan hər nə dağılır, çün müdirsənsən, qəlb sənsən, diqqət eləcəyəm. Həqiqət budur. Ondan deyib, dedi ki, nəfsim mənə deyir, şey, niyə özü küləyə vurduraysan? Üqəlay aləmdə cəmlənsə deyərdin, aqlan, məlim, üqəlay aləmdə vurduraysan, niyə özü soğuğa verirsən? Amma qarı tohu ilahi cürdü. Mərdan ilahi mafoqdurlar, mafoq əqlimizdir, dərk edəyə bilmir ki. Və deyib, şey, deymiş ki, and olsun Allaha, Allahım elə bil mənə deyil, şeyh bəndəm yatıb, özün xilaf eləyibsən, bəndəm yuxudan oyatma. Bəndəm cəman eləyib gəlməyəcək, sən yatıb, onu yuxudan oyatma, bəhəm vurma. Nəfsim de şeyh, sənin soğuk dəyər, qapını aç, vur qapını, zəncib yedib dənə zəncib atsın, qapını açacaq. Və dedi, and olsun Allaha, Allah deyənim, qapını açmayacaq. Elə sübəcə buzur oturacaq. Onun neçə ləhzədən sonra bir də görək xanım yüzü qapını almışdı. Şeyh, imam əhzini yuxuda gördüm, buyurdu, bizim əhzimiz orada qapıda əyləşib, sən yatırsan. İş bu olar bəqiyyətullah. Ha, bəhsularsan bəqiyyətullaha. Həmin zində gündə an. Bir nəfər deydi ki, bir nəfər nəql edirdi ki, tökülmüşdü cəmaat, ayıb. Bəhzəti gözləməyə, mən də o eşikdə olan cəmaata dedim ki, ağa gəldi, ağa gəldi. Onun ay bəhzət özünü itirdi, dedi, hani ağa, hani ağa. Deyim, mən ay bəhzətə dedim ağa, ağa bəhzət deyim, amı zamana müntəzir edir. O insaniyələr bəqiyyətullah, bəqiyyətullah, xeyrun ləkumin kontum mumin, mümin, əhli iman. Sən çat hasili ömründə o iki Allah sənə verək, ona fikir elə.